Bugün sizə Lerik rayonunun ecazkar təbiəti ilə seçilən füsunkar mənzərələri və saf havası ilə hər kəsi özünə valeh edən gözəl guşələrindən biri Morəxıl şəlaləsi haqqında bəhs edəcəyəm. Bu təbiət möcüzəsi Lerik rayonunun Bobla kəndində yerləşir və öz gözəlliyi, sərin suyu, sakit mühiti ilə həm yerli sakinlərin, həm də qonaqların sevimli istirahət məkanlarından biridir. İndi isə gəlin bu möhtəşəm şəlalə ilə daha yaxından tanış olaq. Morəxıl şəlaləsi. Morəxıl şəlaləsi Azərbaycanın Lerik rayonunun Bobla kəndində yerləşən gözəl təbiət guşələrindən biridir. Şəlaləyə Bobla kəndinin yolundan piyada təxminən 900-1000 metr məsafə qət etməklə çatmaq mümkündür. Yol boyunca sıx yaşıllıq, təmiz dağ havası və füsunkar təbiət mənzərələri ziyarətçilərə xoş təəssürat bəxş edir. Morəxıl şəlaləsi xüsusilə yay aylarında istirahət etmək və sərinləmək istəyən insanlar üçün əlverişli məkandır. Şəlalənin suyu təmiz, sərin və axıcıdır. Suyun töküldüyü hissə nisbətən dərin olsa da, şəlalənin orta hissəsi və kənarları dayaz olduğuna görə burada ehtiyatlı olmaq şərti ilə çimmək mümkündür. Təbii gözəlliyi, sakit mühiti və təmiz havası ilə Morəxıl şəlaləsi Bobla kəndinə gələn qonaqların ən çox ziyarət etdiyi yerlərdən biridir. Burada həm təbiətin gözəlliyini seyr etməyə, xoş vaxt keçirmək üçün əlverişli şərait mövcuddur.